Axşamınız xeyir, əziz futbol həvəskarları. Bura Inter Arena stadionudur və məhz yenilənmiş adla və yenilənmiş, belə demək olarsa, Inter sizin qarşınıza yenidən gəlir. Bəli, Premier Liqa artıq 6-cı turu gedir və Inter inamlı mübarizəni davam etdirir. Hazırda komandamızın aktivində 10 xal var və Inter turnir cədvəlinin 2 sindədir. Bəli, məhz bugün saat 19:00-da təxminən 2 dəqiqədən sonra stadionumuzda növbəti bir oyun var. Maraqlı bir oyun Inter-Bakı komandasına qarşı. Təbii ki, Bakı komandası haqqında o qədər yaxşı fikirlər səsləndirə bilməzdi. Lakin təbii ki, çox üzücü səbəbdir ki, komanda bu vəziyyətdədir və bütün problemlər əhatə edib bu klubu. Ona görə ki, məhz Bakı kimi komanda həmişə çempionata kolorit qatırdı və biz də inanırıq ki, Bakı öz problemlərini həll edib daha inamlı şəkildə mübarizəni davam etdirəcək. Lakin təbii ki, bugünkü durumda biz bunu deyə bilmərik. Və belə, əziz tamaşaçılar, keçək artıq oyuna. Hər iki komanda meydandakı yerlərini alıblar. Gördüyünüz kimi meydan mərkəzinə, mərkəzindən topu meydana məhz Bakı komandası futbolçuları daxil edəcəklər. İki futbolçu var, bunlar Nurlan Novruzov və Nuran Qurbanovdur. Bəli, məhz bu iki futbolçu topa ilk toxunuş edəcəklər. Bəli, görüşün baş hakimi Ralf Cabbarov start fitini səsləndirdi və Inter-Bakı görüşü başladı. Gəlin, vaxt itirmədən komandaların start heyətləri ilə sizi tanış edək. Bəlkə Bakı 1, qapıcı Agil Məmmədov yeri gəlmişkən, məhz komandanın kapitanı qapıcı Agildir. 6, Vüqar Beybalayev, 21, Elşad Manafov, 3, Yuri Travner, 37, Mikhail Rəhimov, 19, Elton Hüseynov, 22 Risto Ristovic, 7 Nuran Qurbanov, 8 Lukas Mario Horvat, 18 Əziz Quliyev və 14 futbolçu Nurlan Novruzov. Bakı komandasının baş məşqçisi Türkiyəli mütəxəssis İbrahim Uzuncadır. Və keçək Inter-ə. Inter məhz bugün meydana bu 11-li ilə çıxıb. 25 qapıcı Səlahət Ağayev yeri gəlmişkən Bakıda olduğu kimi Inter-də də kapitan funksiyasını qapıcı yerinə yetirir bugün. 3 Laş Salkvadze, 5 Aleksandr Amisulaşvili, 11 Asif Məmmədov, 12 Junior Franka Nildo, 21 Arif Daşdəmirov, 28 Bacan Çıxadadze, 33 Matya Şpiçiş yeri gəlmişkən Inter-ində hücuma keçir. Daşdəmirovun ötürməsi keçmir və məhz Bakı komandasının futbolçusu yaxşı oynadı bu episodda. Bəli, 21 Arif Daşdəmirov, məhz biraz əvvəlki epizodda ötürməyə edən futbolçu məhz o idi. 33 Matya Şpiçiş, 28 Bacan Çıxadadze, 80 nömrəli futbolçu Nizami Hacıyev, 88 Dərlis Mezakoli və 91 nömrəli 13 Coşqun Diniyev. Inter komandasının baş məşqçisi Xabir Çıxadadzedir. Və yeri gəlmişkən qeyd edir ki, Nildo və Bacan Çıxadacı ardıcıl 2 ildək ikinci oyundur ki, bir yerdə meydana daxil olurlar. Hücumçu funksiyasını məhz bu iki nəfər yerinə yetirir. Yeri gəlmişkən daha bir maraqlı fakt, Matya Şpiçiş məhz 6-cı turda debüt edir. Bəli, bu Matya Şpiçişin ilk oyunudur Azərbaycan çempionatında. Və Bakı indi hücuma keçir. Nizami Hacıyev yaxşı oynadı müdafiədə. Coşqun Diniyev ötən turda məhz gol vura bildi bu futbolçu. Dərlis Mezakoli Nizami ötürmə etməyə bacardı. Matya Şpiçiş. Bəli, bugün məhz Məhəmməd Mirzəbəyevun yoxluğunda Matya Şpiçiş mübarizə aparır. Lakin Mirzəbəyev adətən sağ cinahda mübarizə aparırdı. Və bu cinahda bugün Arif Daşdəmirov yer alıb, sol tərəfdə isə Məşid Biçişdir. Asif Məmmədov toplandı. Asifin ötürməsi Nildoya doğru küncdə zərbə olacaq. Hər görüşdə ilk küncdə zərbə oyunun 3-cü dəqiqəsində. Yeri gəlmişkən bu görüşün baş hakimi Rauf Cabbarovdur və onu bu oyunda Leitzmanlər İskəndər Əliyev və Akif Əmirli kömək edirlər. Görüşün 4-cü hakimi Ziyan Nəsirovdur. Və
Nizami Hacıyev yerinə yetirəcək gücdən tərbəni 80 nömrəli futbolçumuz əs yayı transfer bəcərisində tərbdən yenidən olaraq Interə qayıdıb. Bəli, Nizaminin ötürməsi Bakana topu bıraxır, zərbə gəlmədi. Qalq vardı burada zərbə indirməyə çalışdı, lakin alınmadı. Diniyev gözəl ötürmə edir. Nizami Hacıyev təkrar bir ötürmə və yenidən yaxşı oynayır. Lakin futbolçusu, səhv etmirəmsə, 6 nömrəli futbolçu Vüqar Beybalayev idi. Asim Məmmədov. Məmmədov bir rəqibini aldadır. Nildo topuna da hazırda və Nildodan da topu ala bildilər. Forward burada çox əzimkar şəkildə mübarizə aparırdı. Hücum davam edir. Asim Məmmədov. Nildo topu buraxır. Çıxadadze. Ötürmə etsə də dəqiq alınmadı. Coşqun Diniyev rəqibini yaxşı keçir. Zərbə indirmək olar. Lakin təbii ki, ötürməsi çox zəif alındı. Özümə elə gəlir ki, zərbə indirə bilərdi. Nildo toplandı yenidən. Nildo iki rəqibini keçir, yerdə qalır, qayda pozulmur. Çox sərt oyun var idi və mənə elə gəlir ki, fiti səsləndirmək olardı. Lakin Rauf Cabbarov tamamilə başqa fikirdədir. Dərlisimə Zakoli. Zakoli topla sola fırlandı, sağa fırlandı və daha sonra məhz arxaya doğru ötürmə etdi. Hələ yeri gəlmişkən qeyd edək ki, bugün mən deyərdim ki, bütün Azərbaycan futbolu üçün əlamətlər bir gün kimi tarixə düşdü. Bəli, Azərbaycan namizədliyi məhz 2020-ci ildə Avropa çempionatında seçildi və şəhərimizdə 4 görüş olacaq. Bəli, Bakı Olimpiya stadionunda 2015-ci ildə inşa ediləcək arenada 4 görüş keçiriləcək. 3 görüş qrup şəklində, bir oyun isə 4-də 1 final mərhələsi çərçivəsində. Bəli, çox böyük, mən deyərdim ki, qələbədir Azərbaycan futbolunun qələbəsi və təbii ki, biz inanırıq və ümumiyyətlə çox böyük inan var ki, bu görüşləri çox yaxşı şəkildə təşkil edəcək və təbii ki, Azərbaycan futbol azarkeşdə və bütün Azərbaycan xalqı üçün bu əsl bayram olacaq. Amisulaşvili indi toplandı. Nildo. Nildo yerdə qaldı, qayda pozular. Bəli, bu həftə ümumiyyətlə çox uğurlu alınır Azərbaycan futbolu üçün. Ötən gün məhz Tofiq Bəhrəmov adına Arena və Qarabağ Sintetiyan üzrə gəldi. Avropa Ligasının qrup mərhələsi çərçivəsində çox yaxşı futbol sərgilərdi Qarabağ. Əfsuslar olsun ki, qələbə qazana bilmədi, lakin buna baxmayaraq çox önəmli oyun keçirdi və artıq bütün Avropa Azərbaycan klub futbolu haqqında məlumat əldə edə bilib və ümumiyyətlə artıq hər kəs belə demək olarsa, Qarabağdan çəkilməyə başlayıb. Nizami Hacıyev ötürmə edir. Nizaminin zərbə ötürməsi Nildo baş qoya bilmədi bu topa. Bakı komandası ilk dəqiqələrdə topu özündə topu saxlamaqda çətinlik çəkir. İndi isə belə demək olarsa, taktiki fol var idi. Bəli, Dərlis Mezakoli qaydanı pozmuşdu. Xorvat. Bəli, Bakı komandası da Azərbaycan futbolunun ən iddialı komandalardan biridir. 2 dəfə ölkə çempionu, 3 dəfə isə Azərbaycan kubokunun sahibi olub və təbii ki, bu komandada bu cür vəziyyətdə 10-cu pillədə izləmək çox çətindir. Biz də istərdik ki, Azərbaycan bir klubu kimi təbii ki, həm çempionatın səviyyəsində, həm də ki, mən deyərdim ki, digər faktlarda çox önəmlidir. Bizdə güclü kollektivlərin sayı çox olmağı və istəməzdi ki, Bakı bu cür situasiyada qalsın. Əminəm ki, bunu təkcə Inter azərkeşləri yox, bütün Azərbaycan futbol ictimaiyyəti istəyir ki, Bakı komandası ötən ilki günləri qaytarsın və təbii ki, bu komanda daha iddialı olsa, çempionatımız da avtomatik olaraq daha güclü və daha maraqlı şəkildə keçəcək. Lakin buna baxmayaraq, bu mövsümdə mübarizə aparır Bakı. Asif Məmmədov hazırda toplandı, Inter hücuma keçir. Yaxşı oynayır yenidə, Beybalayev idi, səhv etmirəmsə. Travnerini oynadı dərhal, Yuri Travner. Slovenya futbolçu topu saxlayır. Top hələ də Bakının futbolçusundadır. Yerdə qalır Mezakoli, lakin oyunu davam etdirmək olar. Sağ tərəfə doğru ötürmə.
Manafov'un ötürmesi alınmadı ve maça Špičić topu qaba gönderir. Agil Məmmədov. Nildon pressingi var və pressing bəhrəsini verdi Nizami Hacıyev. Topu ələ keçirir. Nizami yanında bir futbolçu var. Derlisinə oynadı. Derlis Mezakoli, Coşkun Diniyev sağa göndərmək olar. Bəli, belə də eləyir. Arif Daşdəmirov. Yenidən Diniyev və Diniyevdən belə demək olarsa tranzit şəkildə topu yenidən Daşdəmirova çatır. Amislaşvili. Uzun bir top. Nildo oyundan kənar vəziyyət yoxdur. Nildo irəliyir. Nildo hələ ki topu saxlamağa çalışır. Nildo və ikincidə zərbə. Bəli, Nildo Braziliyalı hücumçu. Franco Nildo yay transfer pəncərəsində Xabir Çıxadacı bu futbolçunu öz heyətində görməkdə israrlı idi. Lakin təbii ki, o vaxtı alınmadı. Oğuz Çətin futbolçunu buraxmadı. Xəzər Lənkəranda qaldı. Sentyabr ayında artıq Xəzər Lənkəranla müqaviləsi bu futbolçunun ləğv olundu və Nildo azad agent statusunda artıq Interə keçdi. Yenidən güclü zərbə olacaq Nizami Hacıyev. Nizaminin ötürməsi Nildo və qol. Bəli, Junior Nildo və hesab 0-1. Daha doğrusu 1-0. Oyunun 10-cu dəqiqəsində Nizami Hacıyev ötürmə etdi. Küncdən topu göndərdi. Junior Franco Nildo isə başından dəqiq oynadı. Bəli, Interdə ilk qoludur Braziliyalı futbolçunun və məsindir Junior Nildo Xabir Çıxadacının yanına gəlir və onlar bir-birini təbrik edirlər. Bu qolla təbii ki, çox önəmli idi bu futbolçu üçün ilk qolunu vurmaq və inanırıq ki, ilk qoldan sonra Nildo daha inanlı şəkildə oynayacaq və komandamıza çox böyük bir fayda verəcək. Həqiqətən də çox böyük potensiala malik olan bir futbolçudur. Və belə 10-cu dəqiqədə Inter hesabı açdı. Inter hesabda irəli çıxır və irəliyən dəqiqələrdə də inanırıq ki, bu cür şəkildə oyunu davam etdirəcək və daha gözəl oyundan azarkeşlərimizi sevindirəcək. Amislaşvili yaxşı oynadı. Špičić. Yaxşı oynadı burada onun nömrə. Futbolçu Nurlan Novruzov idi. İki futbolçunun əhatəsindən çıxdı. Amislaşvili ona qarşı qaydanı pozdu. Rauf Cabbarov nəyəsə bildirir ona. Bəli, çox sürətli bir futbolçudur Nurlan Novruzov və cari mövsümdə mən deyəlim ki, çox yaxşı təsir bağışdır. Artıq səhv etmirəmsə, iki qol vurub Nurlan Novruzov. Hələ qeyri dəqiq oyunu izlədi müdafiədə. Nizami Hacıyev tək buraxmışdı futbolçunu. Daha sonra öz etirazını bildirdi Nizami. Komanda yoldaşlarının birində sadəcə təbii ki, futbolda bu cür anlar çox olur. Və konsentrasiyanı qorumaq lazımdır. Bəli, qeyd edək ki, bu oyun Premier Liqanın 6-cı turunun ilk görüşüdür, açılış oyunudur. Turda daha 4 oyun olacaq. Simurq səfərdə Qarabağla üzə gələcək. Nifçi Qəbələ görüşü var. Daha doğrusu, məhz Qəbələ, Nifçi Qəbələdə keçiriləcək bu oyun. Bundan başqa Xəzər Lənkəran Araz və Azal Sumqayıt oyunları var. Bəli, bu oyunlar arasında təbii ki, Simurq Qarabağ və Xəzər digər oyun Qəbələ Nefçi görüşləri daha böyük maraqla gözlənilir. Turnirin lideri isə çox maraqlı ki, Sumqayıt komandasıdır. Sumqayıt Interlə oyunda 5-1 hesabı ilə uduzsa da daha əvvəl Qarabağı uduzmuşdu 0-3 hesabı ilə, lakin o anda texniki qələbə verilmişdi Sumqayıt komandasına. Və məhz digər oyunlarda qazanılmış qələbələr sayəsində Sumqayıt turnir cədvəlində liderdir və 12 xala malikdir. Lakin bugün Inter qələbə qazansa, o zaman təbii ki, turnir cədvəlində yenidə qabaqlayacaq Sumqayıtı. Heç kim belə start gözləmirdi Agil Məmmədovun komandasında. Təbii ki, bir qədər bərk də onların üzünə güldü. İndi Baçana irəliyir, bir rəqibini yaxşı keçir. Baçan Çıxadacı. Önündə bir futbolçu var. Onu da aldadır, ötürmə etmək lazımdır. Nildo ilə oynayır. Junior Nildo. Əfsuslar olsun ki, topu düzgün şəkildə saxlaya bilmədi. Bəli, aldadıcı hərəkətə üstünlük verdi. Lakin
ayağı topa dəyərək sürüşdü və daha sonra mində yerdə qaldı. Agil Məmmədov komanda yoldaşını oynadı. Xorvat Nuran Qurbanov, Manafov. Hələ Bakı komandası hücuma keçir sol tərəfdən. Topa hələ ki Bakının futbolçularındadır. Nurlan. Laş Salıqvacı qabaqlayır onu. Çox vaxt Kaxabir Çıxadacı 5-li müdafiəyə üstünlük verir. Təbii ki, müdafiədə 5-12 yeri alır. Hücumlara gəldikdə isə hücumlar zamanı bu müdafiəçilərin sayı 3 olur. Bəli, üçlü müdafiə çox, mən deyərdim ki, indi dəbdədir, mainstreamdir Avropada. İndi isə bak və yaxşı oynayır Laş Salıqvacı. Bəli, Lukas Mario Xorvat topu yaxşı şəkildə oğladı Interli oyuncudan və düzgün də ötürmə etdi. Sadəcə Laşa Salıqvacı orada komanda yoldaşını sığortaladı və topun məhz Nurlana çatmasına imkan vermədi. Coşkun Diniyev. Mezakoli, Coşkun. Şpiçiç. Yenidən Paraguaylı futbolçu toplandı. Bəli, bu dəqiqələrdə Inter topu özündə saxlayır Nizami Hacıyev. Nizami irəliyir, zərbə endirə bilər. Nizaminin zərbəsi top rəqibə dəyir. Yenidən Diniyev. Nildor. Tək toxunuşdu ötürmə, dəqiqə alınmadı. Nildo rəqibini aldadır. Nildo ötürməsini edir, Çıxadacı və qapı dirəyi Bakı komandasının qoldan xilas edir. Və Nildo'nun gözəl ötürməsi və Nildo'nun ötürməsindən sonra Baçanı Çıxadacı zərbə indirdi. Yerdə idi Baçana, bir qədər narahat idi. Mövqədən zərbə indirmək, lakin buna baxmayaraq macal taparaq qapıya zərbə indirdi və Bakı komandasını qapı dirəyə xilas etdi bu epizodda. Vəli 0-1 Inter hesabda irəlidə, daha doğrusu 1-0 və oyunun dəqiqəsi artıq başlayıb. Out top meydanı tərk etdi burada. Bakının futbolçusu Risto Ristovic. Xorvatiyalı futbolçu irəliləmək istəsə də digər xorvatiyalı oyunçu Matija Špičić onun qarşısını kəsdi. Yenidə out olacaq və yenidə top Ristovicdə də. Nuran. Nuran Qurbanov da öz perspektivi ilə seçilən bir futbolçudur. Bir vaxtlar Rəvan komandasında çıxış edib və bundan əvvəl Qəbələ klubunda da oynayıb Nuran Qurbanov. Məsələn, Bakı komandasının oyuncusudur. Meza. Diniyev. Matija Špičić. Amisulaşvili. Mezakoli görünüş kimi bəli, top onun ayağındadır, lakin topa baxmır. Gözünü qaldırıb. Əsasən də mən deyərdim ki, Erzborgla ilk oyunda çox gözəl ötürmələrlə seçilir. Dəlis Erzborg komandasının nümayəndələri də təbii ki, oyundan sonra öz çıxışlarında iki futbolçu qeyd etmişdilər. Biri hazırda Diego Madrigal, digəri isə 88 nömrə futbolçu Dərlis Mezakoli. Bakı hücuma keçmək istədi. Üç futbolçu ilə təbii ki, bu cür müdafiə xəttini yarmaq çox çətindir və irəlidə
təbii ki, nəsə etmək çox çətindir. İrəlidə forward və Nurlandan başqa ümumiyyətlə futbolçu görsənmir. Ristovic sağ cinaqda hələ ki o qədər fəal deyil. Sol tərəfdə yer alan futbolçular haqqında da bunu deyə bilmərik. Bakan Çıxardadzı indi hücuma keçir. Bakana toplandı. 4 futbolçu ilə Inter irəli çıxır. Nizami Hacıb ötürmək etmək lazımdır. Nildo 2-0. Çox gözəl bir hücum, gözəl bir kombinasiya. Oyunun 19-cu dəqiqəsində hesab 2-0 olur. Bəlkə xəbər Çıxardadzı indi şəkildə nəyisə bildirdi. Nizami təbii ki çox yaxşı oynadı bu epizodda. Tək idi, zərbə də indirə bilərdi, lakin risk eləmədi. Daha yaxşı mövqədə olan komanda yoldaşını oynadı və Nildo hesabı 2-0 etdi. Bəli, Azalın heyətində 20-dən çox qol vurub Azərbaycan çempionatında Nildo Xəzər Lənkərana heyət edib. Bəli, əziz tamaşaçılar, efirimiz yenidən davam edir. Üzr istəyirik, bir qədər texniki asazlığa görə bu 2 dəqiqə ərzində sizinlə bir yerdə ola bilmədiyimizə görə. Lakin təbii ki, bu 2 dəqiqədə mən deyərdim ki, ciddi bir şey baş vermədi və komandalar elə həmin ki, vəziyyətlə onu davam etdirirlər. Cərimə zərbəsi olacaq və Junior Nildo, bəli, bugün həm hücumda, həm müdafiədə mən deyərdim ki, bir nömrəli futbolçu Junior Nildo'dur. Bəli, gördüyünüz kimi, məhz Korvatın ötürməsindən sonra çox yaxşı oynadı və başdan topu təhlükəli zonadan uzaqlaşdırdı. Küncdə zərbə olacaq. Bir ötürmə və az qala burada Bakı komandasının futbolçusu Mikayıl Rəhimov səhv etməsə zərbə indirəcəkdi, lakin alınmadı və top meydanı tərk etdi. Risto Ristovic idi, yeri gəlmişkən küncdə zərbəni yerinə yetirən futbolçu. Səlahət Ağayev, Diniyev, Mezakolli, Amis Ulaşvili ilə oynadı və yenidən Derlis topladı. Səlahət Ağayev, Bakı komandası pressing təşkil edir. Lakin buna baxmayaraq Səlahət dəqiq ötürmək edə bildi Nizami Hacıyev. Nildo ilə oynamalardı, lakin Şpiciçi ötürmək etdi, bir qədər dəqiq şəkildə alınmadı, lakin hücum davam edir və son anda Şpiçiçin ötürməsindən sonra Agil Məmmədov topa sahib çıxır. Dəqiq ötürmək edə bildi Nuran Qurbanov. Nurandan sağ tərəfə doğru ötürmə, dəqiq alınmır. Bəli, yenidən Kaxaber Çıxardacı və Nizami Hacıyev arasında çox maraqlı bir polemika Kaxaber Çıxardacı əllə göstərir ki, biraz düzgün şəkildə ötürmə etmədi. Şpiçin önünə topu yox, digər zonaya topu atmağa olardı və həmin vaxtda qapıçı ilə üz-üzə qala bilərdi. Maçı Şpiçin təxminən bunları təbii ki, rus dilində başa salmaq istəyirdi Kaxaber Çıxardacı Nizamiyə. Lakin buna baxmayaraq Nizami Hacıyev mən deyərdim ki, pis ötürmə etmədi və oyunda hələ ki, pis təsir bağışlamır, lakin təbii ki, Kaxaber Çıxardacı 90 dəqiqə ərzində hesabdan asılı olmayaraq komandası ya uda da bilər, hesab 3-0 ola bilər, lakin Kaxaber Çıxardacı yenidən ayaq üstə komanda üzvlərinə öz iradlarını, öz tövsiyələrini daim bildirir və ümumiyyətlə, çox mən deyərdim ki, emosional bir baş məşçidir və onun işində bu keyfiyyətlər də çox lazımdır. Salıqvadze, Mezakolli bir rəqibini keçir, daha doğrusu rəqibi yerdə qalmışdı, indi isə bir səhv sarı vərqi olacaq. Bəli ki, qərarında mən deyərdim ki, haqlı idi Derlis Mezakolli, məhz sarı vərqi aldı, lakin buna baxmayaraq doğrusunu etdi ona görə ki, əgər Nurlan Novruzov onu keçsəkdi, o zaman artıq vəziyyət daha təhlükəli şəkildə davam edə bilərdi. Məhz bunu görən
dəyərli Smezakoli qaydanı pozdu və sarı vərəqi aldı. Səhv etmirəmsə, bu dəyərlisin mövsümdə 3-cü sarı vərəqəsidir. Lakin təbii ki, dəqiqləşdirmək lazımdır. Bakının heyətində isə erkən əvəz etmə olacaq və Cəmşid Məhrəmov birazdan meydana daxil olacaq. Horvatın zərbəsi və qapıcı Səlahət Ağayev. Bəli, qapı çərçivəsində ilk dəqiq zərbə Bakı futbolçularından məhz 28-ci dəqiqədə gəldi, lakin Səlahət Ağayev yaxşı oynadı. Bəli, o qədər də effektli zərbə alım, bir qədər əziyyət çəkdi. Dünən məhz Avropa Liqası çərçivəsində Lille komandasının futbolçusu Simon Kjær təxminən bu məsafədən çox gözəl şəkildə cərimə zərbəsini yendirdi və qol vurdu. Krasnodarla görüşdə və həmin oyunda da məhz Lili məlum edib bu qoluna Danimarkalı futbolçu. Və təxminən bu mövqədən Lucas Mario Horvat fərqlənə bilmədi. Derlis ötürmədi, yanlışlığa yol verir, out. Sakit şəkildə oyunu davam etdirir. Interli futbolçular hesab artıq onları tam olaraq qani edir. Bakının heyətində ilk 37 nömrəli futbolçu Mikhail Rəhimov meydana tərk edir və onun əvəzinə məhz Cəmşid Məhərrəmov meydana daxil olur. Bəli, bir neçə gün əvvəl səhv etmirəmsə, onun adı əlavə edilib Bakı komandasının sifariş ərizəsində və daha bir köynə yeni futbolçu var Bakıda. Bu da ki, məhz bugün ehtiyatda yer alan Georgios Pelagiasdır. Nezakoli. Çıxadadzı. Çıxadadzı rəqibini keçir. İrəliyə doğru ötürmək çox qüvvətli alınır və məhz buna görə Asif Məmmədov topa çata bilmir. Əvəzində Agil Məmmədov vaxtında mövqeyini tərk etdi, topa sahib çıxdı. Bəli, bu həftə futbolla, belə demək olarsa, bol oldu ikinci və üçüncü günləri, yəni ayın 16-sı və 17-si çəkilməsindən ilk turun görüşləri keçirilib. Dünən Avropa Liqasının oyunları var idi və ümumiyyətlə çox maraqlı nəticələr qeydə alındı. Neftçi komandasını mübarizədən kənarlaşdıran Partizan Tottenhamın üzə gəldi. Həmin oyunda hesab açılmadı, 50 oyun var idi burada, bəli. Məhz Cəmşid Məhrəmov meydana çıxar-çıxmaz əllə oynadı və qayda pozuldu. Məhz Nizami yerinə yetirəcək bu cərimə zərbəsinə. Bəli, Qarabağ komandasını isə Çempionlar Liqasından uzaqlaşdıran Red Bull Salzburg komandası dünən Celticdən üzə gəldi. Çox maraqlı şəkildə keçdi oyun və həmin görüşdə 2-2 hesablı heç-heçə qeydə alındı. Gözəl bir ötürmə Zakolli-dən Arif və gözəl bir qol, Arif Daşdəmirov, bəli. Çox gözəl bir zərbə və hesab 3-0 olur. Arifin təbii ki, qolda əməyi çox böyüdü, lakin mən deyərdim ki, bu qolda çox böyük qol idi. Meydan mərkəzindən gördü Arifi, sadəcə gördü, bir toxunuşda ötürmək etdi və salam qapıcı ilə üzə qalan Arif Daşdəmirov. Texniki bir zərbə indirdi, yaxın küncə və hesab 3-0 oldu. Bəli, bilmirəm, xatırlayırsınız və ya yox, məhz Premier Liqa ilk turunda Inter Qəbələ ilə üzə gəldi və həmin şəkildə bir qol vurulmuşdu. O zaman elə təxminən o mövqədən Məhəmməd Mirzəbəyov təxminən oxşar şəkildə zərbə indirdi, yaxın 9-luğa, indi isə Arif Daşdəmirov. Gözəl zərbəni seçildi. Rauf Cabbarov indi 4-cü hakimin yanına yaxınlaşır, nəsə onu bildirir, çox maraqlıdır, nədən söhbət edirlər. Yəqin ki, 4-cü hakim, bəli, işarəsi var, indi gəlir Bakı komandasının texniki zonasına, kimisə uzaqlaşdıracaq və yaxud hansısa qərar edəcək. Bəli, kimi yanına çağırdı, üzr istəyirəm, buradan görmək mümkün deyil bunu. Bəli, Bakı komandasının səhv etmirəmsə, hansı rəsmi şəxsidir, onu uzaqlaşdırdı texniki zonadan və yaxud... Bəli, Bakı komandasının
texniki zonasında yer alan bir nəfəri uzaqlaşdırdı texniki zonadan Rauf Cabbarov. Çox maraqlıdır ki, Bakının texniki zonasında cəmi 5 nəfər var. Bunlar İbrahim Uzunca, Rafael Əmirbəyev, Rafiq Hüseynov, İlham Məmmədov və Baxşəli Zadə. Əli, o şəxsi tanımadığıma görə sizə dəqiq şəkildə deyə bilmərəm bu kimdir. 100% əminliyini söyləyə bilərəm ki, Rafael Əmirbəyev deyil, ona görə ki, Azərbaycan komandasının sabiq üzvünü çox yaxşı hamısı tanıyır. İndi növbəti bir ötürmə. Nildo offside. Bəli, bayrağı havada idi. Artıq Nildo topa toxunmamışdan əvvəl görüşün yan xətt hakimi bayrağını havaya qaldırdı və oyundan kənar vəziyyətə işarə etdi. Bəli, 3-0 Inter inamlı şəkildə öz oyununu ortaya qoydu və 3 dənə dəqiq zərbə ilə seçildi ilk hissədə. Və çox maraqlıdır ki, Bakı 4 görüşdən sonra aktivində cəmi bir xalla sonuncu pilləsində qərarlaşıb və həmin bir xalı hansı klubdan belə demək olarsa qoparda bildi, kimdən ala bildi. Çox maraqlıdır ki, bu Qarabağla görüşdə oldu. Bəli, məhz Şafa stadionunda keçirilmişdi bu oyun və o zaman hesab 2-2 oldu. Bəli, Qarabağ Bakını məğlub edə bilmədi. Nizami çox sürətlidir. Nizami Hacıyev irəliləyir. Nizami mərkəzə ötürmə etmək lazımdır. Rəqibini keçmək istədi. 50 oyun var idi burada. Xeyr, Rauf Cabbarov bildirir ki, oyunu davam etdirmək lazımdır. Həmin Sulaşvili. Saluk Vadzi. Coşkun Diniyev. Bəli, artıq Cəlil iki oyun start heyətdə yer alıb. Gənc futbolçu Coşkun Diniyev çoxunuz deyə bilərsiniz ki, limitə görə oynayır. Təbii ki, limitə görə oynayır. Aydın məsələ. Lakin Abdullah Abbasiyev də var Interdə və belə demək olarsa, məhz ehtiyat oyunçular skamyasına 30-dura bildi daha təcrübəli futbolçunu Coşkun Diniyev və artıq özü əsas heyətdə bir qədər yerini möhkəmləndirməyə başladı. Bu futbolçu ötən mövsümdə də bir neçə dəfə meydanda olmuşdu Coşkun və ümumi mənzərədə çox yaxşı təsir bağışlayır bu futbolçu. Artıq efirin əvvəlində də qeyd etmişdim ki, ötən turda elə qol vurmağı da bacarıb, Araz Naxçıvanı səfərdə kesilən oyunda oyun 3-1 hesabı ilə Interin xeyrinə başlayacaq zərbə ilə hesabı 2-0 etdi Coşkun Diniyev. Bakı yenidən topu itirir Asif Məmmədov. Mezakolli. Bir qədər riskli ötürməyə, lakin Mezakolli topu uzaqlaşdıra bildi. Düzgün şəkildə bunu etmədi və indi əks hücum ola bilərdi. Digər ki, Bakı komandasının futbolçusu qeyri-dəqiq ötürməyini seçildi. Nizami kömək edir müdafiə. Nizami Sulaşvili. Səlahət Ağayev. Bəli, bir qədər tələsdi burada Səlahət Ağayev. Laşı Salkvadzi ilə də oynaya bilərdi, lakin uzun ötürməyə bu ötürmə isə effektsiz alındı. Cəmşid Məhrəmov sağ cinahdadır. Cəmşidin ötürməsi Risto. Zərbə ola bilər. Xeyr, ötürməyə üstünlüyü verdi. Yenidən Cəmşid. Şpiçiç onun qarşını kəsir. Cəmşid sıyrıldı Şpiçiçdən. Cəmşidin ötürməsi və top meydanı tərk edəcək yəqin ki, xeyr, məhz top komandamızda qalır. Arif Daşdəmirov yaxşı oynayır burada və top elə Arifin önünə qayıdır. Asif Məmmədov. Nildo. Topu itiririk. Nuran Qurbanov. Nuran özü irəliyir. Qarşısında bir futbolçu var, zərbə və səlahət ağa.
Yeri gelmişken bir neçe gün evvel dün hesap etmiyorsam ben dün statistik göstericilere bakış geçirdi ve Inter-Bakı oyunlarda çok maraqlıdır ki 35 görüş geçirdi ve son 12 oyunda yani son 928 gün ərzində Bakı komandası Inter-i məğlub edə bilmədi. Son qələbə səhv etməyəndə olub, ya da ki Bandoviç idi həmin vaxt son dəfə Bakı məhz Inter-i 1-0 hesabı ilə məğlub edə bilib. O zaman Junior adlı futbolçu səhv etməsi fərqlənmişdi. Wilson Junior, bəli, məhz o fərqlənmişdi Bakının heyətində və həmin görüş 1-0 hesabı ilə Bakı komandasının xeyrinə başa çatdı. Ondan sonraki 12 görüşdə Inter 7 dəfə qələbə qazanıb, digər 5 oyun isə heç heçəyinə başa çatdı. Və elə görünür, bu seriya daha da artacaq. Ona görə ki, Inter bugün çətin məğlub olsun, artıq İlk hissənin sonudur və hesab 3-0-dır. Diniyev. Salıqvadza. Ariflə oynadı. Ariflən gözəl ötürmə Diniyev. Diniyev. Ünvansız ötürmə alındı və rəqib də yaxşı oynadı. Amisul Haşvili bir qədər qeydi rəqib oynayır və Bakı komandası hücum təşkil. Fəal futbolçulardan biridir. İlk sədə Nurlan Novruzov da mən bu siyahıda bu siyahıya əlavə edərdim. Bakının heyətində isə artıq ardıcıl ikinci dəyişiklik. 22 nömrəli futbolçu Ristovic meydanı tərk edir və çox maraqlı bir qərar. 11 nömrəli futbolçu Tural Gürbətov meydana daxil olacaq. Gənc bir futbolçudur. Ötən mövsümdə də heyətdə tez-tez yer alırdı bu futbolçu. Və məhz indi meydana daxil olur. Risto, razıyam baş məşqçiyinə. Bugün heç nəyinə kömək edə bilmədi Bakı komandasına. Mən deyərdim ki, 3-4 dəfə topa toxundu, bir dəfə küncdən zərbəni yerinə yetirdi və salam. Sol tərəfə doğru gözəl ötürmə Şpiçiç qapı qarşısında göndərəcək topu və Bakı komandasının futbolçusu. Son anda yaxşı oynayır. Salıq Fadzə. Nuran. Təkrar ötürmə. Cəmşidin oyunu deyilir. Bakı komandasının futbolçusu Lukas Mario Horvat gəldi bura. Cəmşid. Nuran. Hər yeri gəlmişkən qeyd etmək istərdim ki, dünən arasında bir görüş keçirildi. Təbii ki, əvəz edicilər çempionatında və Inter Bakı komandasını 2-1 hesabıda məğlub edə bildi. Komandamızın qollarını İlkin Sadıxov və Azər Salahlı vurdular və Inter komandası 6 turdan sonra 15 xalla turnir cədvəlinin ilk pilləsində qərarlaşıb. Bəli, Bakı komandasının futbolçusu, daha doğrusu qapçısı Agil Məmmədov səhifə yol vermişdi bir qədər əvvəlki episodda. İndi də məhz yüngül zədə aldı, elə görsən.
Hələ bir qədər əvvəlki epizodlarda Inter 4-cü qolu vura bilərdi, lakin hər iki dəfə qapıcı Agil Məmmədov yaxşı oynadı. İndi məhz Bakan Çıxadacı təhlükəli zərbə indirdi, lakin onun zərbəsindən sonra qapıcı inamlı oynadı və topun məhz imkan vermədi. Küncdə zərbə və Nizami Hacıyev küncdə zərbə ilə indi topu qapı önünə göndərəcək. Interin 5 futbolçusu var Bakı komandasının gəlmə meydançasında. Nizaminin ötürməsi zərbə gəlmir, lakin hücum davam edəcək. Asif Məmmədov, Asif Travner onun qarşısını kəsir. Asif ayaqda qalxır, ayaqda qalır daha doğrusu və məhz indi autu yerinə yetirdi Asif Məmmədov. Coşkun Diniyevin ötürməsi. Amisulaşvili Çıxadacı 4-0 olacaq. Bəli, Bakan Çıxadacı hesabı 4-0 edir. Agil Məmmədov təbii ki, çox heyslənir. Onu başa düşmək olar. Təcrübəli bir qapıçıdır və onun əslində buraxılan hər 4 qolda heç bir günah yoxdur. Sadəcə Bakı komandasının müdafiə xətti, mən deyərdim ki, katastrofik təsir bağışlayır. Adi səhvlər. Travner bir qədər təcrübəli futbolçudur, lakin o da öz təcrübə ilə kömək edə bilmir. Cəmşid Məhrimov bir qədər əvvəl meydana daxil olub, müdafiə mərkəzində yer alan futbolçular isə mən deyərdim ki, çox böyük səhvlər buraxır. Həm Vüqar Beybalayev, həm də 21 nömrəli futbolçu Elşad Manafov. Bəli, Bakı komandasının 2000 kəs müdafiəçisi bugün inanılmaz şəkildə oynayırlar və təbii ki, Bakan Çıxadacı və Nildo'nun qarşısını kəsə bilməyiz. Hələ hesab 4-0-dır. Inter oyunu. Təbii ki, ikinci hissədə belə getsə, Bakan Çıxadacı meydana digər futbolçuları da buraxa bilər. Ehtiyatda yer gəlmişkən həm Diego Madrigal var, həm Edir. Məhəmməd Mirzəbəyev, həm Abdullah Batıq, həm də Kislavçı Georgievski. Hələ, ilk hissəyə elə bir dəqiqə əlavə olunub. Hakimin yerində olsaydım, elə bir dəqiqə əlavə etməzdim və ilk hissəni dərhal da bitirərdim. Ona görə ki, Bakı komandası üçün pauza lazımdır. Təbii ki, etiraf edim ki, hesabın 4-0 olmasına baxmayaraq, mən o qədər də sevinmirəm ona görə ki, Bakı kimi iddialı komanda görün hansısa. Təbii ki, inanırıq ki, çempionatın sonuna kimi ən azından liqada qalmaq uğrunda mübarizə aparacaq. Bu cür köklü klub, bu cür ambisiyalı klub Azərbaycan futboluna lazımdır. Qayıdaq meydana, Nizami Hacıyevin reydi heç nə ilə yetinmişdi və Bulaş hakim Rauf Cabbarov da ilk hissəni bitirdi. Bəli, Inter-Bakı görüşündə hesab 4-0, Junior Nildo 2 dəfə, Arif Daşdəmirovla, Bakan Çıxadacı isə bir dəfə Agil Məmmədovun qoyduğu qapısına yol tapmağa bacarıblar. 4-0 və fasilədən sonra yenidən bir yerdə olacaq. Bəli, əziz futbol həvəskarları, Inter-Bakı görüşündə ikinci hissə başladı. İlk hissədən sonra hesab 4-0 Interin xeyrinədir. Fasilədə heç bir dəyişiklik edilmədi və komandalar mübarizəni davam etdirirlər. Inter təbii ki, ağ geyimdə, Bakı isə zoğulaqlı ağ göy geyimdədir. Və gəlin komandaların heyətləri ilə sizin yerindən tanış edək və başlayaq qonaqlardan. Qonaq Bakı komandası. Bakı qapıda 1 komandanın kapitanı Agil Məmmədov, 6 Vüqar Beybalayev, 21 Elşad Manafov,
3 Euro Travner, 37 Mikhail Rahimov və onu elə ilk hissədə 30 nömrəli futbolçu Cəmşid Hədəmov əvəz etdi. 3 Euro Travner, 19 Elton Hüseynov, 22 Risto Ristovic, elə Risto'nun da ilk hissənin gedişində Tural Qurbatov əvəz etdi. 7 nömrəli futbolçu Nuran Qurbanov, 8 Lukas Mario Horvat, 18 Əziz Quliyev və 10 nömrəli futbolçu Nurlan Novruzov. Bakı komandasının baş məşqçisi Türkiyə mütəxəssis İbrahim Uzuncadır. Inter komandası qapıda 25 komandanın kapitanı Səlahiyyət Ağayev, 3 Laş Salkvazi, 5 Aleksandr Abisulaşvili, 11 Asif Məmmədov, 12 Junior Franko Nildo, 21 Arif Daşdəmirov, 28 Bakan Çıxadadzı, 33 Matiya Şpiçiş, 80 növrə futbolçu Nizami Hacıyev, 88 Dərlis Mizakoli və 91 növrə futbolçu Coşkun Diniyevdə Inter komandasının baş məşqçisi Qaxabər Çıxadadzıdır. Bəli, ilk hissə barədə elə çox da danışmaq istəməzdim. Artıq hesab tam hər şeyi söyləyir. İlk hissə barədə Inter hücum edirdi. Bakı müdafiə olunurdu. Müdafiədə isə böyük boşluqlar var. Asif Məmmədov toplandı. Asifin ötürməsi Bakı 5-0. Bəli, çox gözəl bir hücum. Asif Məmmədovun gözəl ötürməsi və 47-ci dəqiqədə hesab artıq 5-0 olur. Bəli, hissə başlayar-başlamaz artıq. Hesab 5-0 oldu, gözəl bir gol vurdu. Bakıxan Çıxadadzı gelişinə vurdu, Türklər demişdi. Asif Məmmədovun da asisti çox gözəl alındı. Bəli, bu Bakıxan oyunda vurduğu ikinci goldu. İlk topu isə Bakıxan qapısından Nildo vurdu. Bəli, Inter inanılı şəkildə öz iddiasını bu oyuna qoydu və təbii ki, artıq Bakı komandası, elə mən deyərdim ki, imkan olsaydı ikinci hissəyə heç çıxmazdı və təbii ki, Bakı komandasının futbolçuları vaxtın nə qədər tez qutaracağını gözləyirlər artıq bu hesabdan sonra. Lakin təbii ki, gənc futbolçulardır, ümumiyyətlə, hesabdan asılı olaraq vuruşmalıdırlar, mübarizə aparmalıdırlar və təbii ki, ikinci hissədə biz böyük hesablı qələbəyə rəhmən maraqlı futbolun istərdik və təbii ki, maraqlı oyun gözləyirdik hər iki komandada. Təbii ki, indiki Interi, indiki Bakı ilə müqayisə etmək çox çətindir. Bakı komandası əsasən gənc futbolçulardan qurulub, yığılıb və bir neçə təcrübəli futbolçu var, 3-4 legioneri var, lakin təbii ki, buna baxmayaraq hələ ki, istənilən oyunu ortaya qoya bilmir. Mezakoli. Salukvadze. Daşdəmirov. İdəliyə bir ön. Çıxadadze. Asif Məmmədov. Dərlistan növbəti gözəl ötürmə və bu dəfə Bakı komandasının futbolçusu Arif Daşdəmirovun irəliləməsinə imkan vermədi. Bakı Inter yenidən toplandı və hücum davam edəcək. Əzəkoli. Bəli, ilk hissədə söylədim, bugün məhz Azərbaycan futbol azərkeşləri və Azərbaycan xalqı üçün çox əlamətlər görə ki, məhz FIFA təsdiqlədi ki, UEFA daha doğrusu məhz təsdiqlədi ki, 2-ci ilin 4 futbol görüşü Avropa çempionatında görüşü məhz Bakıda keçiriləcək. Bəli, bir qrupun 3 oyunu və
məhz şəhərimizdə keçiriləcək və Bakı sahibi edəcək 13 şəhərdən məhz biri olacaq. Qeyd edək ki, bu turnirin yarım finalları Londonda keçiriləcək. Çox böyük bir hadisədir Azərbaycan üçün və Azərbaycan futbolu hələ bu cür səviyyəli, mən deyərim ki, yarışı qəbul etməyib. Avropa oyunları 2015-ci ildə və məhz bu Avropa oyunlarından sonra mən deyərdim ki, daha intensiv şəkildə məhz cürbəcür turnirlər və daha mütəbər yarışlar məhz paytaxtımızda və eləcə də digər şəhərlərimizdə keçirilir. Azərbaycanı artıq mən deyərdim ki, dünyada təşkilatçı kimi tanımağa başlayacaqlar. Nizami Hacıyev 2012-ci U17 qadınlar arasında dünya çempionatı təşkil olunmuşdu Azərbaycanda və həmin vaxtda hər şey yüksək səviyyədə idi və mən deyərdim ki, FIFA özü mərtəb aldı ki, cür yarışı nə gözəl şəkildə keçirib Azərbaycan və səhv etməyəmsə 2008-də Trinidad və Tobago-da keçildi bu yarış və mən yarışla Azərbaycanda baş tutan yarış arasında yerlə göy qədər fərq var idi. Və ölkəmiz təbii ki, bu cür yarışları gözəl şəkildə keçirir və mən deyərdim ki, ildən ilə Azərbaycan tanıtım baxımından çox önəmlidir və Azərbaycanı daha yaxşı şəkildə tanıyırlar və ümumiyyətdə mən deyərdim ki, son Qarabağın uğurları, digər komandalarımızın inamlı çıxışı buna da öz tövsiyəsini verir və mən deyərdim ki, artıq 3-4 ildən sonra Azərbaycan futbol ölkəsi kimi tanıyacaqlar və təbii ki, biz də istərdik ki, belə olsun və milli komandamızdan da uğurlar gözləyirik. Məhz oktyabr ayında növbəti 2 görüşə çıxacaq yığmamız. Əvvəlcə İtaliyaya qarşı səfərdə bir görüş var və daha sonra Xorvatiya ilə yeni səfərdə çox maraqlı bir görüş var. Təbii ki, çox çətin oyunlardır. Səfərdə keçiriləcək bu oyunlar, lakin buna baxmayaraq Azərbaycandan ilk öncə nəticədən savayı gözəl oyun gözləyirik. Bəli, son dəqiqələrdə meydanda cərəyən hadisələrdən danışmıram. Ona görə ki, elə top Inter-də olur. Inter topu özündə saxlamaqla məşğuldur və hücuma keçdi komandamız. Arif Daşdəmirov, Asif Məmmədovun oynadı. Məmmədov qarşısında bir futbolçu var, bu travnerdir. Arifi hücuma qoşdu. Arifin ötürməsi Coşkun Diniyev ilə gəl bir ötürmə etdi. Lakin keçmədi və 21 nömrəli futbolçu Elşad Manaf bu ötürmənin qarşını kəsdi. Daşdəmirov. Amisulaşvili. Mühaciyev. Zani. Rəqibini aldatdı. Ötürmə. Coşkun Diniyev. Daşdəmirov. Yenilən Bəli, ümumiyyətlə, ikinci hissədə topsuz oynayır Bakı komandası. İlk 10 dəqiqə ərzində cəmi 6-7 ötürmə ilə seçildi Bakının futbolçuları. Digər vaxtda isə, deyəlim ki, top tam olaraq Interin əlindədir və Inter komandası da təbii ki, hesabdan irəli gələn vəziyyətə görə topu özündə saxlayır və hücumları o qədər də çox atılmır. Bu da Qurbət ötürmə edir. Qapı qarşısında göndərilən bir top və ikinci zərbə olacaq. Qurbətov deyildi bu. 18 nömrəli futbolçu Əziz Quliyev idi ötürmə edən oyunçu. Daha əvvəl Interin formasını giyinib. Əziz Quliyev Bakının yetirməsidir. Bakıda çıxış edirdi uzun illər ərzində və daha sonra Inter-ə transfer olundu, zərbə təhlükəli alındı. Nurlan Novruzov idi səhv etmirəmsə. Hücum davam edəcək.
Bakana. Topu sinəsi ilə saxladı. Qarşında bir futbolçu var, Bakana və top sonanda məhz Bakının futbolçusuna deyirəm, meydanı tərk edir, out. Bakana, Kozmor, Qurbətov ötürmə etdi, Nurlana doğru və şpikik yerdə qaldı, qayda pozdular. İki rəqibini gözəl şəkildə keçdi. İlk hissədə meydana daxil olan, sonradan daxil olan Turol Qurbətov. Lakin daha sonra qeyri-dəyi götürməyi seçildi və məhz buna görə Nurlan Novruzov qaydanı pozmağa məcbur oldu. Daş Dəmirov və ən azından 2 günlük lider mövqeyinə yüksələcək. Sumqayıt Azalı məlub etsə, Inter yenidən 2-ci pildəyə düşəcək. Növbəti turda isə məhz Inter Azalına üzə gələcək və bu görüş səfərdə keçiriləcək. Azal Arena şübələndəki yerləşən da Azal komandasının qonağı olacaq Inter. Qurbətov, Nuran. Beybalayevin ötürməsi yaxşı alınır. Yura Travner. Travner qapı qarşısına göndərir topu və Səlahət Ağayev asan şəkildə ona sahib çıxır. İndi toplandı. Diniyevin oynadı. Coşkun Diniyev. Şpiçic. Nizami. Amislaşvili. Ötürməklə seçildi. Bakana Çıxadadzi irəliyə bilinir. Son anda Bakı komandasının futbolçusu ondan topu ala bildi. 19 nömrə futbolçu. Eləməsində Hüseynov Xorvatla oynadı. Xorvat yerdə qaldı və Mezakolli ona qarşı. Nuran Qurbanov sağ tərəfə doğru ötürmə. Cəmşid çox sürətlidir. Topa çatır Cəmşid. Ötürmə edir. Qapı qarşısına göndərirlər topu və Amislaşvili burada Bakı komandasının hücumçusunu qabaqlayır. İrəliyə doğru göndərirlər topu. Forvat. Hələ artıq əvəz etmək olar və düşünürəm ki, Xadər Çıxadacı 1-2 aparıcı futbolçuya istirahət verə bilər və onları çıxarda bilər. Şpiçic. Qurbətov. Cəmşid. Nurlan Novruzov irəliyə bilmir. Amisulaşvili ona qarşı oynayırdı və yaxşı müdafiə olundu Inter. Bəli, Kaxabir Çıxadazı məhsindir. İşarə edir, bir futbolçunu yanına çağırır və baxaq görək kim meydana daxil olacaq. Bəli, Diego Madrigal, Costa Rica'lı futbolçu. Bilmirəm niyə görə, amma bir film var, təbii ki, bu film Gol adlanır, orada bir Meksika futbolçu. Məhz İngiltərəyə keçir, Newcastle United klubunda çıxış edir. Bu filmin ikinci hissəsində həmin futbolçu Real Madrid-ə transfer olunur. Çox məşhur bir filmdir futbol haqqında və məhz orada oynayan oyunçu, mən deyəlim ki, bir qədər Diego Madrigala bənzərdirəm onu.
Diego Madrigal da ben diyelim ki çok ekstravagant oyuncu. Costa Rica'dan olan bir futbolcu Azerbaycan'a gelir ve Azerbaycan'da gelir. Bundan önce de Costa Rica'dan legionerler var idi. Bunlar Winston Parks ve bir futbolcu Brenes, Randall Brenes. Her ikisi Hazelen Keram'da çıkış edildi ve Winston Parks da bir ara Baki Kulübü'nün formasını giyildi ve Inter karşıda onlara çıkmıştı. Onlar yok. Mes Diego Madrigal nedense mes o filmde oynayan ben diyelim ki aktörün özünü yok ama obrazını çok hatırlayır. Vel Diego Madrigal meydana dahil olacak. Səhv etməlisə, ya Nildo, ya da ki Baçan Çıxadacı ikilisindən birinin əvəzində meydana daxil olacaq. Məncə elə Baçan'a əvəz edəcək Diego Madrigal. Bəlkə xəbər Çıxadacı üçün də çox maraqlıdır cürbəcür taktik skemlər. Ona kömək edə bilər. Məşqlərdə təbii ki bu cür skemləri sınayır. Ola bilsin Madrigal'la tandemdə Nildo oynasın. Xadacı'dan tandemde ile Madrigal çıkış etsin. Ama meşte bu cür taktik skemleri sınamak bir. Oyunda ise tabii ki tamamıyla başka cürdü. Ve tabii ki praktiki şekilde her şeyi sınamak lazımdı futbolda. Ve ona göre yakin ki ile bunu fikirleşerek Kafadır Xadacı Nildo ile Madrigal'ın tandemine de bakmak istiyor. Yaxud da Baçanı çıxardacaq. İndi əvəz etmədən sonra özümüz görə bilərik aydın şəkildə kimin əvəzinə meydana daxil olur Diego Madrigal. Bir şey də söyləmək olar ki, bu yerli futbolçu olmayacaq. Ona görə ki, yerli futbolçunun əvəzinə Madrigal meydana çıxa bilməz. Bəli, belə də olur. Baçan çıxardacaq. Meydanı tərk edir və onun əvəzinə Diego Madrigal meydana daxil olur. Futbolçu Baço kənara gəlir. Bugün yaxşı futbolu sərgilədi. Baçanı 2 gol vurdu və artıq turnirdə onun vurduğu qolların sayı 3-ə çatır. Əziz Quliyev, ötürməsi Gürbətov. Gürbətovun zərbəsi. Müdafiəçi yaxşı oynayır, Interin bir futbolçusu yerdə qaldı. Əlaş Salıq Vacı məhz buna görə topu meydandan uzaqlaşdırır. Bəli, Asif Məmmədovdur bu. Bəli, Asif Məmmədov da yəqin ki, indi əvəz olunacaq və onun əvəzinə Elvin Məmmədov meydanda daxil olacaq. Artıq Kaxabir Çıxadacın yanındadır bu futbolçu və Elvin Məmmədov da növbəti pauzada meydana daxil olacaq meydana. Ümumiyyətlə futbolçumuz, o da çox maraqlıdır ki, keçmiş klubuna qarşı meydana çıxacaq. Daş Dəmirov, yanlış ötürmə, Nuran. Qarşında iki futbolçu var. Nuran buna baxmayaraq topu özündə saxlayır, lakin qayla poza olmayıb. Daşqın Dünyev sürətlidir. Madrigal'ın oynadığı Diego Madrigal bir rəqibini keçir və daha sonra topun əvəzinə Travner'a toxunur və Travner'ı kənara göndərir. Top isə meydanı tərk edir. Xorvat çox israrlıdır, çox sürətlidir. Bir neçə dəqiqə əvvəl meydana daxil olub Diego və ki, o da elə demək olarsa onun üçün acıb. O da bugün səhv etmirəmsə Zerdut cari məvsimində, cari məvsimin Premier Liqasının Interin heyətində. Bakı topu saxlayır. Hesab 5-0. 67-ci dəqiqə başlayır o anda. Cinaya dəyişirlər. Travner'a doğru bir top. Travner Arif'le mübarizə aparır. Yerdə qalır Yuri Travner. Lakin Məsindi oyunu saxladı. Avca alı bir qərar. Top onsuz da Bakın futbolçularındaydı və sarı vərəqədə göstərdi Arif Daşdemirova.
Inter'in futbolcuları hakimin yanına geldiler. Bu karara göre bir itiraz var. Asif Mehmetov neyse bildirdi. Görüşün baş hakimi. Kabutluk var idi orada ama düşünmüyorum ki sarı ve regali epizoduydu. Hattından artık topu da oynamadı. Arif Taşdemirov hansısa geri idman hareketine de yol vermemiş. Vermez. Lakin tabii ki kararı değil. Rauf Cahbarov kızı kararı kabul edip cerme zerbesi, Horvat'ın ötürmesi. Sağlık Bacı burada kabağladı. Hele öz rəqibini kabağladı Laş Sağlık Bacı. Agil Məmməd. Amis Laşvili. Nurlan Novruz toplandı. Madrigalın presinde bir sonucu vermedi ve baktı komandası yeniden hücuma geçir. Gürbətov istiqamətinə bir top, dəqiq alınmır və qapına zərbə olacaq. Çox maraqlıdır ki, Qaxadır Çadacı, Nizami Hacıyev, yəni ki, Asif Məmmədov meydandan uzaqlaşdırmır. Elvin Məmmədov Mildo əvəzinə meydana daxil olur. Bəli, 10 nömrəli futbolçu Elvin Məmmədov irəliyən dəqiqələrdə Məmmədov yerində meydanda olacaq. Inter sol tərəfinə hücuma keçir. Piçic, Nizami Hacıyev, Mezakoli uzun ötürmə edəcək. Xeyr, yanında olan komanda yolaşını oynadı. Elvin Məmmədov, riskli top, lakin səhvini düzəltdi bu epizodda. Paraguaylı futbolçu Dəlis. Amis Ulaşvili, Məmmədov, Diniyev, Coşkunun zərbəsi qeyd-də qeyd-alınır. Və ikinci hissədə sanki bir yoldaşlıq oyunu izləyirik. Bu da başa düşüləndə artıq 5-0 olandan sonra nə Inter, nə də ki, Bakı hücum haqqında düşünmür. Bu da başa düşür. Yenə demək istərdim, bildirmək istərdim ki, Bakı komandası nə qədər güclü olsa, o qədər də çempionatın maraqları artacaq. Bakı komandası hər zaman öz oyununu kolorit qatırdı. Ölkə həm Premier Ligasında, həm kubok yarışlarında, Avropada da pis çıxış etmirdi bu komanda. Təbii ki, Bakının daha güclü olmasını istərdik biz və ümid edir ki, Bakı həll edib, ən azından heç olmasa dışdan sonra əvvəlki statusunu bərpa edib. Nizami yerli qaldı, lakin qayda pozulmayıb. Nuran, Nuran ötürməsi oynarkən vəziyyətdə yoxdur. Nurlan Novruzov qarşısında Laşa var, Nurlan ötürməsi, zərbə indirmək olar. Nuran hər fərqlənmək istəyirdi, qeyri-adi zərbə ilə, axşırma zərbəsi ilə Nuran Qurbanov, lakin bu istək reallaşmadı. Diniyev.
Elvin Mehmedov. Mezakolli. Mezakolli'nin ötürmesi. Daşnemirov. Yeniden Mezakolli. Nizami. Elvin. Coşkun. Zərbə indirə bilər. Diniv. Və gözəl bir gol. Gənc futbolçu Coşkun Diniv. Çox gözəl gola imza atır. Bəli, Coşkun Diniv ardıcıl iki oyunda qollarla sevindirir Inter azarkeşlərini. Gənc bir futbolçu. Ulduz demək istədim, lakin təbii ki, ulduz demək bir qədər tezdir ona. Azərbaycan futbolçularla, ümumiyyətlə, mən deyərdim ki, həm bu cür yaşda ulduz futbolçu deməz də, inşallah, gələcək zamanda Azərbaycan ulduzu olacaq. İndi isə məhz gözəl qolunu seçildi Coşkun Diniyev. Rəqibini darmadağın edir. Bir qədər əvvəlki hücumda izlədiyik ötürmə etdi. Arif Daşdəmirov, Coşkun Diniyev irəliyə baxdı. Gördü ki, boş mövqədə komanda yoldaşı yoxdur. Bir aldatıcı həyətdir və qapıçıdan yaxın Agil Məmmədov da çox çətin idi, ilkisədə də səhv etmirəmsə bir qədər zədə aldı Agil, lakin onu davam etdirir, ola bilsinməz. Buna görə oqlanmaqda və oqlanmaqda çətinlik çəkir bu qapçı, lakin mən deyərdim ki, onun günahı yox idi. Golda da ona görə ki, Coşkunun zərbəsi çox effektli alındı. Şpiçic, Elvin Məmmədov, Mezakolli. Riskli ötürmə izlədi Arifdən. Top itkisi Nuran Qurbanov. Qarşında iki futbolçu var. Nuran topu özündə saxlayır. Təhlükəli hücum ola bilər. Lakin və hücum, belə demək olarsa, ikinci dalğadan başlayacaq. Beybalayev, Travner, Asif Məmmədov, Diniyev. Hələ Bakı elə bir xalda qalacaq, lakin təbii ki, elə ilk dövrə başa çatmasına baxmayaraq, onların elə var irəlidədir. Həm Simurqdan özə gələcəklər, həm Azalla, həm Xəzərlənkaranla və digər komanda ilə Araz Naxçıvan deyə bilər Bakı komandası bir oyun az keçirdi. Yadınızdadırsa, ilk dövrə məhz Simurqdan görüş təxirə salınmışdı və Bakının bir görüşü hələ ehtiyatdadır. Travner. Hələ bugün futbolçular arasında, komandalar arasında səviyyə fərqi özünü göstərdi və nəticəsində Inter rəqibinin qapısına 6 gol bacarıb. Diniyev ötürməsi keçmir. Yenidən Coşkun. Coşkun çox gözəl oynadı. Zidan sayıq oynadı. Topun üzərindən fırlandı və istiqamətini dəyişdi və daha sonra dəqiq ötürməyə bacardı. Ümumiyyətlə, görsən ki, bu futbolçu çox artırıb. Mən deyərdim ki, Şahin Diniyev bu il sevinə bilər. Hər iki oğlu cari Premier Liqada daim Coşkun Interin heyətində gol vurub. Kərim Diniyev isə Azal komandasının olmaz üzlərinin birinə çevrilməkdədir və o da bir qolla sevindirib öz ailəsinə və öz azərkeşlərinə. Travner
komandası hücuma keçir, qapı qarşısında göndərilir topu və maça bitir. Gözəl şəkildə onu uzaqlaşdırır, əks hücuma keçə bilər indi. Asif Məmmədov, bəli artıq komandamız tələsmir. Madrigal. Madrigal rəqib. Diego. Nizami Hacıyev. Buradan bir ötürmə Asif Məmmədov. Nöqtə qoya bilmədi bu hücumda. Bəli, oyundan kənar vəziyyətə işarə etdi hakim. Əvəz etmə olacaq. Bəli, Bakı komandasının heyətində son dəyişikliyi 7 nömrəli futbolçu Nuran Qurbanov meydanı tərk edir. Bu dönəmdə biz mübarizə aparmadı Nuran. Daim mən deyərdim ki, hadisələrin gedişində idi. Çox yaxşı təsir bağışladı Nuran Qurbanov. Onun əvəzində isə 16 nömrəli futbolçu bizə çox tanış olan bir sima. Rövşən Əmiraslanov meydana daxil. Rövşən Əmiraslanov Interin heyətində həm Azərbaycan çempionu olmuş bir futbolçudur, həm də ki Birlik Kubokunun 11-ci ildə tutmuş yarışda Moldova İskrastal komandasının görüşdə qol vurmağı bacarıb Rövşən. Bəli, sol cinahda, yarım müdafiənin sol cinahında çox yaxşı təsir bağışlayırdı Rövşən. Amma daha sonra Qəbələyə yollandı, zədə aldı və bu zədədən tam şəkildə sağala bilmirdi. Çox, mən deyərim ki, bir il ərzində daha sonra Simurqa transfer olundu və məsələdə Bakı futbolu. Interin bir oyuncusu yerdə qaldı, lakin Bakı oyunu davam etdirir. İçində təhlükəli ötürmə Rövşəndən və Səlahət Ağayev topu uzaqlaşdırır. Asif Məmmədov Asif deyil, Coşkun Diniyev yerdə qalma futbolçu. Bəli, oyun davam edir. Bakı komandası hücuma çıxmağa çalışır. Top Cəmşiddədir. Cəmşid Məhrəmov asma etməyə üstünlük verdi. Lakin top Nizamiyədə meydanı tərk etdi. Out olacaq. Out yerinə yetirirlər. Top yenidən Interdədir. Nizami tək toxunuşdur. Elvin. Elvin bir rəqibini keçir. Lakin daha sonra topu itirir Elvin Məmmədov. Əvvəlki komanda yoldaşlarına qarşı oynayır Elvin Məmmədov. Bakı ilə müqaviləsi yayda başlayacaq. Azad agent kimi Interə keçməyə qərar verdi Elvin Məmmədov. Tiraspilin oyunda Avroliqa çərçivəsində ilk oyunda çox yaxşı təsir başlayırdı Elvin Məmmədov. Madrigal, Diego topu itirdi, Rövşən Əmir qayda pozulur, burada Bakıda qaldığına görə oyunu saxlamadı. Hakim Rauf Cabbarov birazdan Interin heyətində də son dəyişiklik ediləcək və Abdullah Abbasov meydana daxil olacaq. Nizami Hacıyev, Mezakoli, Derlis,
Bəli, bu epizodda məhz qayda pozuntusunu işarə edir görüşün baş hakimi və məhz indi dəyişiklik edilir 91 nömrəli futbolçu Josh Dinivin əvəzinə bu oyunda sonuncu qolun müəllifinin əvəzinə meydana 7 nömrəli futbolçu Abdullah Abaciyev daxil olur. Çox gözəl qol da seçildi Coşkun və mən deyərdim ki, oyunda vurulmuş gözəlliyə görə ilk sırada olan qolun müəllifi meydana tərk edir. Bəli, məhz indi qaxa bir çıxadacaq. Coşkuna öz təşəkkürünü bildirir. Salıq Vaca topu bıraxdı. Asif Məmmədov. Asif out atışı olacaq. Əziz Quliyev. Əziz qapı qarşısını göndərir topu. Inter komandasının futbolçuları onu uzalar. Elvin Məmmədov, Nizami Hacıyev. Nizami irəliləyə bilər. Nizami Elvinə doğru dəqiq alınmır, lakin Elvin sona kimi mübarizə aparır və epizodda Cəmşid Məhərəmov sonunda topu Agil Məmmədova ötürməyə bacarır. Məzəkolli. Daş Dəmirov. Dərlis. Asif Məmmədov. Salıq Vadzə. Bəli, oyunda artıq 85-ci dəqiqə Inter-Bakı görüşündə hesab Nizami Hacıyev. Elvin Məmmədov. Abaciyev. Yürel Travner. Travner röpşənlə oynadı. Elvin Məmmədov. Elvin ötürməkdir Madrigal oyundan kənar vəziyyəti yoxdur. Ötürmək etmək lazımdır və 7-0. Nizami Hacıyev Elvin Məmmədovun ötürməsini qola çevirir. 7-0. Oyunun 86-cı dəqiqəsində hesab məhz 7-0 olur. Travner. Əmir Aslanov. Ümumiyyətlə, Örəfşin meydana daxil olub. Hücumları nə? Bəli, ilk hissədə 4 qol fasilədən sonra da Inter oyunda inanılı şəkildə irəlidədir 7-0-da artıq hesab. Şpiçic. Məzəkolli, Elvin Məmmədov, Elvinin ötürməsi Arif Daşdəmirov. Arifdən daha bir ötürmə alınmır. Bəki top yenidən komandamızda qalır Arif Daşdəmirov. Abaciyev. Amisulaşvili artıq hücuma qoşulub. Amisulaşvilidən gözəl ötürmə. Şpiçic. Şpiçic topu saxlayır.
ikinci bayrağının yanında maraqlı bir mübarizə və sonra da top heç kimə dəyməyərək meydanı tərk edir. Qapına zərbə olacaq oyunun 89-cu dəqiqəsində. Evet, çox maraqlıdır ki, Inter cari mövsümdə artıq 4-cü qələbəsinə doğru gedir. 4 qazanmışıq bu oyunu da saymaqla bir yerdə zəminin ötürməsi istənilən kimi alınmadı və 4 qəbələ üzərində hesablı qələbə. Daha sonra Sumqayıtı 5-1 hesablıya məğlub etdi və məhz indi Bakı komandı 7-0 hesablıya məğlub etməkdədir Inter. Bundan başqa qolsuz bərabərliklə başa çatıb Xəzər Lənkəranla oyunda 1-0 hesabla məğlub olmuşuq. Ərazi 3-1 hesabı. Növbəti bir ötürmə Madrigal, Şpiçiç qapı itirəyi, lakin daha əvvəl məhz oyundan kənar vəziyyət var idi. Bəli, Matya Şpiçiç və yaxud Diego Madrigal, dəqiq söyləyə bilmərəm, Madrigal idi, səhv etmirəmsə, elə kənar vəziyyətdə olan futbolçu. Madrigal ofsaytda idisə, onda hakim bayrağı niyə qaldırıb? Yəqin ki, elə, çünki topa toxunmamışdı Diego həmin epizodda. Yəqin ki, elə Matya Şpiçiç ofsaytda idi. Bakı cərimə zərbəsini yerinə yetirdi. Ən azından bir təsəlli qolla bitirmək istəyir oyunu. Zolaqlı komanda Forvat. Beybalayev. İrəliyə doğru bir top. Dəqiq alınmır. Bəli, artıq oyunun əsas vaxtı. Zənnincə ilə heç nə əlavə etmək lazım deyil. İndi hücum növbəti Nizami Hacıyev. Nizami ötürmək etmək lazımdır. Gecikdi Nizami Hacıyev ötürmək etsəkdə artıq Madrigal 8-ci qol vuracaq. Özü fərqlənmək istədi. Nizami Hacıyev bu oyunda artıq səhv etməkcə 2 dəqiq götürməklə seçildi. Nizami qol pası verdi və hər 2 dəfə Nildo-ya. İndi isə özü dubl etmək istədi. Əli top meydanı tərk edir. Inter komandası altdan onu meydana daxil edəcək, lakin xeyr, görüşün başı Inter-Bakı komandasını 7-0 hesabı ilə məğlub edir. Bəli, bu oyunda Bakan Çadadzı və Junior Mingo hərə 2 qol vurublar. Digər topları isə rəqibin qapısından Arif Daşdəmirov, Coşkun Biniyev və Nizami Hacıyev keçirdilər. Və belə, əziz tamaşaçılar, biz də bu oyundan olan canlı efirimizi başa çatdırırıq. Həm Inter növbəti oyunlarda uğurlar arzulayıq, eləcə də Bakı komandasına yeri gəlmişkən Inter növbəti turda Azalla üz-üzə gələcək. Və belə, sağ olun, sağ olun.